Xaçmaz rayonunda bədbəxt hadisə baş verib. Bir həftə əvvəl rayonun Yergüc kənd sakini 1956-cı il təvəllüdlü Murad Müslümoğlu Əsfəndiyarovu kənd ərazisində eşşək dişləyib. Hadisədən sonra bir müddət ev şəraitində müalicə alan 70 yaşlı kişi ötən gün vəfat edib. Mərhumun meyti müayinə aparılması üçün Xaçmaz rayon məhkəmə tibbi ekspertiza və patoloji anatomiya birliyinə təhvil verilib. İyunun 7-sində Araz çayında batan Turan Mirişlinin meyti tapılıb. Bu barədə Fövqəladə Hallar Nazirliyi məlumat yayıb. Bildirilib ki, çayın İmişli rayonu Rəsullu kəndi ərazisindən keçən hissəsində batan 2009-cu il təvəllüdlü Mirişli Turan Mirağıoğlunun meyti Fövqəladə Hallar Nazirliyinin dağılışları tərəfindən batdığı yerdən 500 metr məsafədə sudan çıxarılaraq aidiyyatı üzrə təhvil verilib.